Arxe 44 adlı istifadəçimiz maraqlı bir şey yazıb. Yazır ki, mənim sizə bir sualım var. Gələn videomuzda zəhmət olmasa cavabını gözləyirəm. Sizdən Azərbaycan yeni tanklar almalıdır yoxsa yox? T-90S-lər, yəni T-90 modelləri ilə sayıları artırılmalıdır. T-72 tankları nə edilməlidir? Və Azərbaycan BMPT yarada bilər. Məsələn, əsas silah 125 mm-lik topu çıxardıb, gülləsi ilə birgə onun yerinə yeni döyüş modulu əlavə olunur. Bir ədəd 30 mm-lik və ya 57 mm-lik və ya 100 mm-lik toplardan istifadə edib və Spike kimi raketlərdən istifadə edərək BMPT yaradıla bilərmi? Arxa 44, əla. Bu barədə mən gələn mövzulardan birində mütləq danışacağam. Ümumiyyətlə T-90, T-90S, T-90M, Prorif və BMPT. Ələlxüsusda BMPT nə dərəcədə lazımdır? Deyil, olsa nə olar? Bütün bunlar barəsində danışmaq imkanımız olacaq. Gözdə mütləq söhbət edəcəyik.